Bizim müharibə haramıza yaraşır. Müharibə istəyənin quyruğu suda gərək. Əgər yenə müharibə istəyirsə, palara hazır olun. Part cum. Haramıza yaraşır axı müharibə. Bir də müharibə olsa, dilimizdə bir şüar var. Yaşa Azərbaycan, yaşa Azərbaycan. Makrona od qoydu birbaşa Azərbaycan. Hələ dəmir yumruğu demirəm. Hə, Ruben Ayarik Sakiya bunun bariz nümunəsidir. Mən də sizə bunu deyirəm də. Yekə-yekə danışırdılar. Ayariklə Bako Sakiyana şəxsən yığdım ki, çıxın oradan cəhənnəm olun. Sinələri veriblər qabağa gendroz, gendroz belə. Axırı nə oldu? Hamısını doldurdular qəzəlli üç maşının quzasına, apardılar Bakıya. Hı. Dedim hə, bu Azərbaycan ordusudur. Mən dedim eləcə mən eşitdim. Onunla mən İrəvana